Bərdədə yeni məktəb binaları tikilir. Yeni dərs ilinə hazırlıq məqsədi ilə Bərdə şəhəri 3 nömrəli orta məktəb və Qara Dəmirçi kənd orta məktəbləri müasir tələblərə cavab verəcək şəkildə yenidən qurulur. Yeni məktəb binalarının tikilməsi ilə minlərlə şagirdin təhsil şəraiti yaxşılaşdırılacaq. Görüntülər Bərdənin Nəriman Nərimanov adına 3 saylı tam orta məktəbindəndir. 3 mərtəbədən ibarət olan təhsil ocağında mindən çox şagird təhsil alacaq. Məktəb ümumilikdə 50-yə yaxın otaqdan ibarət olacaq. Həmçinin məktəbdə kitabxana, yeməkxana, akt zalı və fən laboratoriyaları da fəaliyyət göstərəcək. Məktəbdə idman zalı da tikilib. Bir sözlə, binada şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər tərəfli şərait yaradılır. Hazırda həyəti də abadlaşdırılan məktəb yeni dərs ilində istifadəyə veriləcək. Köhnə binamız 1936-cı ildə tikilmişdi, müharibə illərində hospitala çevrilmişdi. Sonra məlum məsələlərə görə qaşqınlıq dövründə qaşqınlar səssiz hesabsız qaşqın bu məktəbə yerləşdirilmişdi. Məktəb çox yararsız bir hala düşmüşdü. Məktəb bugünün tələblərinə cavab vermirdi. Ona görə də bizim yeni məktəbə ehtiyacımız var idi. Və bugünkü məktəbi yəqin ki, hamınız görürsünüz. Bugünün müasir dövrün tələblərinə, təhsilin tələblərinə cavab verən bir tam orta məktəb. Daha bir məktəb binasının tikintisi rayonun Qaradəmirci kəndində aparılır. Kənd tam orta məktəbi üçün inşa edilən 624 şagird yerlik yeni binada son tamamlama işləri görülür. Məktəb binası Təhsil Nazirliyinin sifarişi ilə inşa edilib. 3 mərtəbədən ibarət binanın ümumi tikinti sahəsi 2700 kvadrat metrdir. Məktəbdə 26 sinif otağı, kimya, biologiya və fizika laboratoriyaları, əmək təlimi, hərbi hazırlıq, informatika və hesablama texnologiyası kabinələri, idman və akt zalları, kitabxana, yeməkxana, inzibati otaqlar yaradılıb. Bina istilik, elektrik və havalandırma sistemləri ilə təmin edilib. 40 ildən çoxdur ki, tikilib istifadəyə verilən Qaradəmirçi kənd orta məktəbi qəzalı vəziyyətə düşdüyündən tədrisin prosesində müəyyən çətinliklər yaranırdı. Yaranmış problemi aradan qaldırmaq üçün dövlət vəsaiti hesabına Qaradəmirçi kənd orta məktəbi üçün yeni, 3 mərtəbədən ibarət müasir tipli yeni təhsil ocağı tikilib. 624 yerlik təhsil ocağında artıq son tamamlama işləri aparılır. Yeni dərs ilində məktəb binasının istifadəyə verilməsi planlaşdırılır. Məktəbin həyətində qazanxana, generator, içməli, çirkab və yanğın əleyhinə su anbarları tikilib. Qeyd edək ki, 1980-ci illərdə inşa edilmiş binada 1990-cı illərin əvvəllərində qaçqın və məcburi köçkünlər məskunlaşdığından 25 ilə yaxın dövrdə təhsil ocağı uyğunlaşdırılmış siniflərdə fəaliyyət göstərib. Amma buna baxmayaraq, müəllim və şagird kollektivi təhsilini davam etdirib. Çətinliklərə baxmayaraq, məktəbin uğurları çox olub. Şamxal Cəliloğlu, Aytay Carçiyeva, Loğman İsmayılov, Xəzər Xəbər.